Əziz, mən sünni şiə deyiləm, müsəlmanam, firqələşməyin deyib özündən başqalarını müsəlman saymayıb firqələşən əzizlərim. Sizə bir sualım var, amma xahiş edirəm videonun adına baxıb, ya ilk 5 saniyəsinə baxıb dərhal təhqirə qaçmayın. Səbr edin, diqqətlə dinləyin. İslam terminologiyasında ən aktual mövzulardan biri ilahi ədalət mövzusudur. Quranda Allahın özünə birbaşa mən ədalətliyəm deməsi yoxdur. Quran Allaha daha çox zülmdən uzaq olduğunu nisbət verir. Ona görə də ədalət və zülm mövzusu indiyə qədər ən çox qızğın mübahisələr gedən mövzudur. İlahi ədalət məsələsini həll etməmiş, cənnət, cəhənnəm, qiyamətdə əməllərin hesabı, habelə insan məcburdurmu, yoxsa ixtiyar sahibidir, qəza-və qədər, tale, alın yazısı, yaxud şər, həyatdakı əzab məsələsinə, həmçinin səadət və bədbəxtlik mövzuları qaranlıq qalır. İlahi ədalət haqqında müzakirə İslam dünyasında ən qədim kəlami mübahisələrdən biridir. İlahi ədalət sahəsində ən qədim ixtilaflar insanın pis əməllərinin Allaha nisbət verilməsi məsələsində olub. Sonrakı ixtilaf isə bu barədə idi ki, insanın əməlləri onun özünün yaratdığıdır, yoxsa Allahın yaratdığı. Beləcə tədricən fikir və düşüncə cərəyanları ortaya çıxmağa başladı. Bu məktəblərdən biri belə düşünür ki, əməl və rəftarların yaxşılıq və pisliyi ağılla dərk oluna bilər. Allah ədalətlidir bu mənada ki, əməlin yaxşı olması əsasında əməl edir və zülmü qəbih olduğu üçün etmir. Digər məktəb deyir ki, xeyr, elə deyil. Bir davranışın ədalətli olmasının meyarı Allahın əməlidir. Allah nə edirsə, gözəl və ədalətlidir. Hətta insanların baxışına görə zülm görsənsə belə. Buna görə də Allahın ədalətinə dəlil dini mənbələrdir. Onların nəzəriyyəsinə görə insanların ağılı ədaləti və qeyri-ədaləti ayırt etmək üçün meyar deyil. Birinci rəyin tərəfdarları İmamiyyə və Mu'təzilə məktəbidir. İkinci rəyin tərəfdarları Əşərilərdir. Hansı rəyi seçmiş olsan, bir məktəbə düşmüş olacaqsan. Ya da baş işlədib bir başqa rəyi tapıb üçüncü məktəb olub, firqələşib, mən düzəm qalanları yox, firqələşməyin deyə də bilərsən. Sizcə, İslamda ilahi ədalət mövzusu bu qədər əhəmiyyətsizdirmi? Siz elə bilirsiniz ki, məsələlər ancaq möhür, ziyarətgah, pir, sinə vurmaq və bu qəbil şeylərdir. Hər iki məktəb öz etiqadına əsasən dəlillər təqdim edir. Və sən hər iki dəstənin dəlillərinə baxdıqda görürsən ki, ağlın seçim etməkdə çətinlik çəkir. Mən hələ ədalət və zülm nədir, Allah ədalətlidirsə nədə və nə cür ədalətlidir mövzusuna toxunmuram. Yaxud desəm ki, ədalətlidir, nə üçün günahsız uşaqlar öldürülür, zülm hər yeri bürüyür. Yox desəm ədalətli deyil, bəs hesab kitab necə olacaq? Yaxşı, mənim taleyim öncədən bilinirsə, cəhənnəmə də atılacaqamsa, Allah məni niyə yaratdı? Allah nə üçün müsəlmanların bir-birini öldürməsinə qarışmır? Nə üçün namazın aydın qaydasını bildirmədi? Nə üçün? Bəlkə elə mən ədalət mövzusunu düzgün başa düşmürəm. Əzizlər, bütün bu suallara cavablar var ha əslində, amma bunlar ayrı mövzudur. Zümer 46-da oxuyuruq, ey göyləri və yeri yaradan, qeybi və aşkarı bilən Allahım, qullarının arasında baş verən ixtilaflarla bağlı hökmü yalnız sən verəcəksən. İxtilafın həll yolları var. Əgər mən Quranda namaz yoxdur, həcc yoxdur, qurban yoxdur, o yoxdur, bu yoxdur deyib, eyni halda da mən müsəlmanam deyib, səninlə eyni fikirdə olmayanları müsəlman hesab etmirsənsə, and olsun bizi yaradana bu əsl firqəçilikdir. Eləcə də mən nicat tapmış firqəyəm, yerdə qalanlar cəhənnəmlidir deyib, parçalanmaq da firqəçilikdir. Bütün fikir ayrılıqlarına rəğmən bir-birinə dözümlü olmaq, bir-birini ümmətdən çıxarmamaq firqəçilik yox, ümmətçilikdir.